Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Türkiyəli alim Cəlal Şəngörün Azərbaycanda 7.5 bal gücündə zəlzələ olacağına dair proqnozunun ardınca daha bir Türkiyəli mütəxəssisdən qalmaqallı açıqlama gəlib. Bu dəfə Türkiyə Elmi və Texnoloji Tədqiqat Şurasının TÜBİTAK rəhbəri Profesör Hasan Mandal Azərbaycanın 6 baldan yuxarı zəlzələ olabiləcək ölkələrdən biri olduğunu qeyd edib. O, zəlzələyə daim hazırlıqlı olmaq lazım gəldiyini bildirib. Sabah olar, yoxsa çox uzun müddət sonra bunu bilə bilmərik. Zəlzələyə sabah olacaqmış kimi hazırlıq görməkdə fayda var, deyə Hasan Mandal əlavə edib. Artlarda iki türkiyəli seismologların dağıdıcı zəlzələ ilə bağlı açıqlamaları ictimaiyyətdə əməlli başlı təşviş yaradıb. Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban Yetirmişlinin türkiyəli mütəxəssislərin açıqlamasına reaksiyası maraqlı olub. O, Hasan Mandalın açıqlaması ilə razılaşdığını gizlətməyib. Hasan Mandalın nə dediklərini eşitmişəm. O, çox gözəl və səliqə ilə deyir ki, Azərbaycanda magnitudası 6 baldan yuxarı zəlzələ ola bilər. Əlbəttə ola bilər. Kim deyir ki, olmayacaq? Azərbaycanda magnitudası 7 də ola bilər. Bu ehtimal olunur və baş verə də bilər. Gözləmək başqa şeydir, ola bilər isə tamam başqa. Tarifən də belə zəlzələlər olub. Heç bir problem yoxdur. Amma demir ki, gözlənilir. Yoxsa ki, Cəlal Şəngör Azərbaycanda 7.5 bal gücündə zəlzələ gözlənilir demişdi. Milləti çaş başa salmaq nəyə lazımdır? Biri var populist çıxış edəsən, məsələn Cəlal Şəngör kimi. Həmin açıqlamadan sonra mən işdə bütün günü otura bilmədim. Əhalidən, jurnalistlərdən və ictimai fəallardan çoxlu sayda zənglər gəldi. Mən onlara cavab verirdim ki, Cəlal Şəngör boş-boş danışır və geoloqdur, gedib işi ilə məşğul olsun. Elə bir seismoloqu heç mən tanımıram.